Hər kəsə salam dostlar, necəsiniz? Mən Lava Craft. Bugün sizlərlə gördüyünüz kimi kanalımda necə ayarlar edirəm və yaxud necə belə tez abunə kasıram, ondan sizə göstərəcəm. İlk öncə gəlirsiniz buradakı siz bölməsinə girirsiniz. Gördüyünüz kimi Craft. İndi bu mənim elə izlədiyim videolardır. İzlədiyim videolardır. İndi giririk kanalımıza. Dostlar, kanalımda gördüğünüz kimi bir dakika, biraz yekəldim. Yekəldim daha. Yekəldim. Hə. Dostlar, gördüyünüz kimi kanalımda bu dəqiqə 4,73 min abunəçi var. 83 video ilə. Ana səhifəyə girdikdə sizin qarşınıza bir dəqiqə olmuş. Sizin qarşınıza belə bir bölmə çıxır ana səhifəyə girdikdə. Bütün videolar var. Videolara girirsiniz. Gördüyünüz kimi yeni atdığım Hardcore serisi. Bir dəqiqə, yeni atdığım 100 günlük Hardcore serisi. Dostlarımla Hardcore oynayıram. Bunlar, onlar. Dostlar, gördüyünüz kimi 100 günlük Hardcore seriyim. Minecraft Hardcore 2 bölüm 2, Minecraft Hardcore bölüm 1. Burada bir dənə musiqi paylaşmışam. Bu ana səhifədə, bir dəqiqə videoları keçək. Tek blok, Minecraft saklambaç. Gördüyünüz kimi bir neçə daha video kanalımda var. Shorts bölməsində də çox əla videolarım var gördüyünüz kimi. Canlı yayımlarım super izlənir. Gördüyünüz kimi dostlar, mənim panerim televizorda belə görsənir, amma telefonda belə kiçik görsənir, amma kompüterdə ondan biraz böyük görsənir. Ən böyük televizorda görsənir. Bu mənim loqomdur. Kanalımın adı Lava Craft'dır. O Lava Craft 31, o da şeydir. Bu kanalda bax, bu da mənim açıqlamamdır. Bu kanalda Minecraft videosu atacağam. Bəyənsəz çox sevinərəm. Kanalıma abunə olub like atarsınız. Dəstəyin üçün çox sağ olun. Qısa mətindir. Amma lap çox mətin eləməyizi tövsiyə eləyirəm. Burada dillərini seçə bilirsiniz. Bu mənim kanal URL-imdir. Bağlantılarda dostum H1545, bir də yan hesabımı paylaşmışam. Gəlib izləyə bilərsiniz. Gəlin sizlərlə baxın, e-postanı adresini yazmamışam. Gəlin dostlar, sizlərlə bunu fotomu qoyaq, baxaq. 1 meqayda küçük dosya ekləməsi deneyin. Desən olmayacaq. Olmadı. Sizlər istədim eləyim, amma olmadı. Gördüyünüz kimi belədir. Ana sayfa sekməsinə girəndə video 30 dənə videom, 53 dənə short, 2 dənə də canlı yayımım var. 13 dənə də göndəri paylaşmışam. Buradan bölüm ekləyə bilərsiniz. Məsələn, tek oynatmada yaklaşandır. Şu an popüler videolardır, önə çıxanlardır. Abunə, önə çıxan kanallar basdıqda, məsələn, bura gəlir. Buradan gəlirsiniz, baba bura yazsam Hacık 1545. Gördüyünüz kimi ilk bu kanal gəlir, dostumun kanalı. Bir dəqiqə. Bunu gəlirsiniz, buradan baba belə seçirsiniz. Bir dəqiqə. Seçə bilsəm də. Allah, seç də bunu. Hə, seçdi. Və bir dəqiqə. Və gördüyünüz kimi dostlar, bitdiyə basırsınız. Bu niyə belə olur axı? Bitdiyə basırsınız və önə çıxan kanallar. Mənim abunələrimin qabağına Hək 1545-in videoları falan çıxacaq. Gördüyünüz kimi. Ayarlarımı da göstərirəm sizlərə. Gəlin dostlar, sizlərlə də pul qazanmağıma baxaq. Mənim pul qazanmam ilk dəfə siz görəsiniz. YouTube pul qazanmaq. YouTube 1000 abunəçini keçəndən sonra mənim hal-hazırda 4735 abunəm var. 4000 saatı doldurmalıyam. Mən pul qazanmıram YouTube'dan yəni. 4000 saatı doldurmalıyam. Mənim videolarım hal-hazırda 20 saat izlənib. Hələ 3880 saata ehtiyacım var. 10 milyon baxış da yığa bilərəm, amma 11 min yığmışam. İki addımla doğrulamağı da eləyəcəm. Etsəm sizlərlə birlikdə eləyəcəm. Ses kitablığına baxanda görürsünüz ki, country falan, rock, bunlar musiqi səslər kimi əslində olur. Baxın. Qulaq asmaq olur, olmur məncə. Yox, olmur. Ana səhifəyə də keçək. 4735 və yorumlarım yayınlanan gördüyünüz kimi abunələrim. Abunələrimi indi göstərməyəcəm. Amma yaxın vaxtda göstərərəm. Və videolarımın izləniş saatları falan. Gördüyünüz kimi bu videom 33 izlənmə, 5 dənə də yorum gəlib. 2 yorum, 14 yorum. Belədir. Sonra gəlib buradan short videolarına da girib şey eləyə bilərəm. Belə analiz eləyirik də əslində. Və keçirik ən vacib olan yerə. Kanala analizə. Mənim videolarım nə qədər izlənir və pul qazanmağım açıldıqdan sonra bu qədər gördüyünüz kimi baxın, bu qədər izlənəcəm. Mənim 66,5 min görüntüləməm almışam. 150,3 min, 150,3, 150 sahadır doldurmuşam və 225 abunə qazanmışam. O mənim 4490 abunəm falan var idi indi. Gelişmiş moddur. Məsələn, içeriyə girsək, kitləyə girsək göstərə bilərəm. Və burada sesi kullan, GTA falan 15.000 zad izlənib bunlar, bu üç video. Nə qədər izlənirəm, edirəm. Gördüyünüz kimi dostlar, mən yeni izləyici sayısının 8,2%-in 8,2 min nəfəri shortdan qazanmışam. Videolardan 1,2 min nəfər izləyici almışam. Videolardan 1,2. YouTube mənə 4 dollar falan verəcək 1000 izlənməyə görə. Mən 1000 izlənməni keçmişəm. İndi pul qazanmağım açıq olsaydı bəlkə. Canlı yayımlardan 1 nəfər, düzənli izləyicilər shortdan 3 nəfərdir, videolardan 2 nəfər falan. Shortdan 253 abunəçi, videolardan isə 6, canlı yayımdan isə 2 abunəçi qazanmışam. 63 min nəfər, 63 min nəfər short videolarımı izləyib, videolarım 2300 izlənib, göndərilərim 523, canlı yayım isə 146. Qabaqlarında gördüyünüz kimi faizlər də verir. Yayınlanan çeklər 37 dənə short, 11 dənə video, 2 dənə də göndəri falan. Gəlirsiniz baxın, göstərməyə gələn bu video çox uzun olacaq. Yalnızca short videolarından 80%, kanalımın 80% short videolarından. Videolar, bir də short videolar izləyən 15%, yalnızca videolardan isə 5%-dir. Kanal short akışı 81,4, 12 belədir də yəni. Bunlar da belə. Kitləmə baxaq. Girə bilsəm, aha girdim. Aylıq kitləm 16 mindir. 16 min. Hərəsini elə 1000 izlənməyə mən 2 dollardan qazansam, aya mən 32, 30 dollar falan qazana bilərəm yəqin ki. Bax, buralarda videolarım az gəlir, amma gəlib burada keçən aya gələndə bax, kitləm artır. Haziran ayı, Haziran nə vaxtı bilmirəm. Neçə min izlənib bu video? 96 falan izlənirdi videolarım. %35 kadın, 64% isə oğlandır. İzlədilər. Alt yazısız baxırlar türkcə, Azərbaycanca, ingiliscə, bir də Portekizcə. Videolarımı Portuqallılar da izləyirmiş. Və dostlar, videomuz bu qədərdir. Kanalımıza abunə olub like atarsınız çox sevinərəm. Sağ olun, salamat qalın. Bye bye.